Salam əziz şagirdlər, hörmətli Binokul kanalının izləyiciləri. Bu iki videomda Dövlət İmtihan Mərkəzinin hazırladığı fizika yeni test sorusundan ikinci hissə elektrik yükü elektrik sahəsinə aid bəzi test tapşırıqlarının izahını təqdim edəcəm. Həmişə olduğu kimi tək cüd demədən fərqli test tapşırıqlarının izahını verəcəm və xahiş edirəm ki, abunə olmağı, rəy və fikir bildirməyinizi unutmayın. Çünki biz işimizi sizin rəy və fikirləriniz əsasında qururuq. Başlayaq bir nömrəli test tapşırığının izahından. Test tapşırığı çətin olduğu üçün deyil, sıralamada birinci gəldiyi üçün. 1 amper cəryan şiddət naqilin en kəsindən 1 saniyədə keçən yükün miqdarını nə deyilir? Q bərabərdir. I vurulsun T, yəni 1 amper vurulsun saniye, bu 1 kulona bərabər, doğru cavab deməli Y variantı. 3 nömrəli test. Neytral cisim sürtünmə nəticəsində 10^10 sayda elektron itirərsə, onun yükünü hesablayın. Q bərabərdir NY düsturundə, N-in yerinə 10^10 yazırıq. Y'nin yerine de verilib 1,6 10^ mənfi 19 kulon. Bu da əsaslar eyni olduğundan əsas olduğu kimi kalır. Üstler toplanır. 1,6 10^ mənfi 9 kulon edilir. Ama cevap nono kulondan verilib. 1,6 10^ mənfi 9 nono demektir. Ve nono kulon olacak. Yani doğru cevap B variantı. 4, 5, 6, 7 bunlar şifahi test tapşırıqlardır. 8 növrəli test tapşırıq grafiklərdə uşaqlar çətinlik çəkdiyi üçün yazıram. 2 nöqtəvi yük arasındakı kulon qüvvəsi modunun yüklər arası məsafədən asılıq grafiki. Kulon qanunu yazırıq F bərabər K, Q1, Q2, R kvadratı. Deməli, 2 nöqtəvi yük arasındakı kulon qarşı təsir qüvvəsi onlar arasındaki məsafənin kvadratinə ters mütəyyən. Yəni qraf ki hiperbola əyrisidir. Doğru cavab A variantı. 9, 10 eyni buna uyğun şifahi test tapşırıqlarıdır. Yəni 9 buna uyğun 10 da düsturdu kitabınızda var. 11 sükunətdə olan 2 nöqtəvi yük arasındakı kulon qarşıqı təsir qüvvələrinin istiqaməti hansı şəkildə düzgün təsvir edilmişdir? Təbii ki, B variantında, indi niyəsini göstərək bizdə. Deməli, B variantında hər iki yük mənfi işarədir. Demiş ki, yüklər eyni adlı olduqda, yəni işarələr eyni olduqda onlar bir-birini itəliyir. B variantında da belə göstərilib, ona görə doğru cavab B variantı. 13 nömrəli test tapşırığına baxaq. Burada sual belə ki, Q1 və Q2 yüklərinin işarələrini müəyyən edin. Yenə nəzəri hissədən bilməlisiniz ki, elektrik sahəsinin qüvvə xətləri müsbət yüklərdə başlayır, mənfi yüklərdə qurtarır. Yəni, müsbətdən mənfiyə doğru yönəlir bu şəkildə. Və 13 nömrəli testdə də Q1, Q2 deməli, yüklər verilib, oxların istiqamətini verib tapırıq ki, Q1 müsbətdir, Q2 mənfidir. Q1 müsbət, Q2 mənfi olan C variantı. 14 də buna uyğundur. 15 nömrəli testə baxaq. Yükü 8 mikrokulon olan kürənin mərkəzi ilə yükü 8 nanokulon və radiusu 20 mm olan başqa bir kürənin səthi arasındakı minimal məsafə 6 cm. Kürələr arasındakı kulon qüvvəsinin qiymətini hesablayın. Deməli, bu test tapşırığında uşaqların səhv saldığı nədir? Deməli, kulon qarşılıqlı təsir qüvvəsi və kulon düsturunda, kulon qanunu düsturundakı o R məsafənin nöqtəvi yüklərin və kürəciklərin mərkəzləri arasındakı məsafə olduğunu bilməlidir. Amma bizim testdə deyilir ki, birincinin mərkəzi ilə ikincinin səthi arasındakı məsafə
6 santimetredi. İkincinin radyusu ise bura 20 milimetre, yani 2 santimetre. Onda bizim er mesafemiz olacak 6 üstü gel 2, 8 santimetre. 8 santimetremizde 8 vurusun 10 üstü menfi 2 metre. Yani sıfırtam yüzde 8 metredi. Cevabı K'nın mütenası gemsalını vazi görür ki Newton metre kvadratına verilip ona göre bunu biz metre çevirmeliyiz. Şimdi düz türü yazıram. F beraberdir K. Yani bunu anlayandan sonra şagirdlerimiz için bu çetin olmamalıdır. Şimdi verilenleri yerine yazıram. K 9 vurulsun 10 üstü 9. Q1 verilip 8 mikro kulon. Mikro bilirsiniz ki 10 üstü menfi 6'dır. Q2 8 nano, bayağı biz geride nano 10 üstü menfi 9 metri. Epsilon dielektrik nüfuzu 1 verilip, eğer de bize 8 vurursa 10 üstü menfi 2 metredir, kvadrata yükseltmelik olur 64 vurursun 10 üstü menfi 4. Beraber 64 ile bu 8'ler gitti. 10 üstü menfi 6, 10 üstü menfi 9, 10 üstü menfi 15 eder. Menfi 4 ile ixtar 10 üstü menfi 11 kalar. 10 üstü 9 ile 10 üstü menfi 11, 10 üstü menfi 2 eder. Yani 9 vurulsun 10 üstü menfi 2 Newton. Ama orada böyle cevabı yoktu. Bunu yazabiliriz ki biz 90 vurulsun 10 üstü menfi 3 Newton veya 90 milli Newton olacak. 90 milli Newton olan cevap da A variantıdır. 15'ten sonra bakaq 19 nömrəli testdə. İki müsbət və iki mənfi yükdən ibarət elektrik yüklərində neçə cüt itələmə qüvvəsi vardır? İki dənə müsbət və iki dənə mənfi yük arasında neçə itələmə yükləri, sistemin neçə cüt itələmə qüvvəsi vardır? Bir, iki, eyni adlı yüklər bir-birini itələyər. Deməli, cəmi iki cüt var ki, bu da D variantı. İlmi növrəli test tapışına baxaq. Deməli, burada müsbət yük verilib. Burada mənfi Q yükü verilib. Burada da mənfi yük verilib. Sual belə qoyulub. A nöqtəsində yerləşən mənfi yükə digər iki yük tərəfindən təsir edən qüvvələrin əvəzləyicisi hansı istiqamətdə yönəlir? Bilirik ki, yəni ki, bilməliyik ki, müxtəlif adlı yüklər bir-birini cəzb edər. Yəni, bu müsbət yük, bu mənfi yükü özünə tərəf çəkər. Yəni, müxtəlif adlı olduğundan bir-birini cəzb edər. Bu ikisi isə eyni işarəli olduğundan bunlar bir-birini dəf edər. Əvəzləyici qüvvəni necə tapırıq? Bunlar üzərində paralelogram qursaq, onun deməli diaqonalı boyunca yönələcək. Bu olacaq əvəzləyici. O da 2 adlandırır. Mən doğru cavab C variantı olur. 21 nömrəli. X işarəli eyni yükə malik olan iki kürə F küvəsi bir-birini cəzb edir. Bu 21-22 nömrəli testlərdə diqqətli olmaq lazımdır. Çünki əvvəlki köhnə test toplusunda belə yazılmamışdır. İndi fərqi görəcəksiniz. Mən iki nöqtəvi yükdür. X işarəlidir. Biri müsbətdir, digəri mənfi. Bunun da yükü Q'dür. Bu müsbət Q'dür, bu mənfi Q'dür. Deyir ki, X işarəli yükə malik olan iki külə F küvəsi bir-birini cəzb edir. Külələr arasında məsafəni dəyişdirmədən, yəni bu məsafə olduğu kimi qalacaq R məsafəsi. Birindəki yükün yarısını o biri küləyə versələr, onlar qarşı təsir küvəsi nə qədər olar?
Mən əvvəlcə bunlar qarşılıqlı təsir kürəsi F bərabərdir. Biliriz ki, modullar hasilində düz mütənasibdir. Deməli, Q vurulsun, mənfi Q üçün R kvadrat. Bu da bərabərdir ki, Q kvadratı bölünsün, R kvadratı olacaq. İndi, birinci, deyək ki, bu müsbət yükün yarısını bu mənfi Q yüklü kürəyə veririk. Onda bunun yükü azalır, yarısını Q bölünsün, 2 olacaq. Bəs bunun yükü nə qədər olacaq? Mənfi Q üstə gəl Q bölünsün 2. Yəni, bu da olacaq mənfi Q bölünsün 2. İndi yazaq biz yenik güvəni. F bərabərdir K. Modulda müsbət üçün bir dəfəlik yazaq Q bölünsün 2 vurulsun Q bölünsün 2. Bu da R kvadratı. K Q kvadratı bölünsün R kvadratı vurulsun 4-də 1. Niyə belə ayırdım? Çünki bu əvvəlcədən buradan bilirik ki F-ə bərabərdir. Onda F1 olacaq. F bölünsün 4. Yəni doğru cavab D variantı. Uyğun olsa da 22 nömrəli test, onun da həllini təqdim edəcəm. Bu biraz qarışlıq var deyəni burada. Daha şəkil çəkməyəcəm. Eyni yükə malik olan iki qüvvə F qüvvəsi ilə bir-birini itəliyir. Bir-birini itəliyirsə, deməli, bunlar eyni adlıdır. Fərq eləməz. Hər ikisi müsbət və ya hər ikisi mənfi fərq eləməz. İndi, əvvəlcə onlar arasındakı qüvvəni yazıram. Q götürürük, əvvəl 21 nömrəli testi olduq. Olacaq Q kvadratı bölünsün, R kvadratı. İndi, yeni yüklər necə olacaq bəs? Biri olur, Q bölünsün 2, onlar eyni adlı olduğundan daha burada kimi çıxılmayacaq, toplanacaq. Hər ikisi mənfi olsa da, hər ikisi müsbət olsa da fərq eləməz. Onda toplanacaq olur 2-də 3 Q o birisi. İndi F1-i hesablayaq. K, Q1, Q2 olacaq deməli 3 Q kvadratı bölünsün 4. Burada da R kvadratı. Yəni, K, Q kvadratı, R kvadratı vurulsun 4-də 3. Bu da F olduğundan deməli 4-də 3 F. O da variant B variantı. Çox maraqlı test tapışıqlardır bunlar. Yəni, bu diqqət yetiriləsi, hər ikisi eyni adlı olanda, müxtəlif adlı olanda orada yüklərin artıb azalmasını miqdarca onu bilməyəndə şagirdlərimiz cavabı səhv alır. 23 nömrəli test tapışığı. A və B zərrəciklər eyni məsafədəki C yükünə təsir edən qüvvələrin əvəzləyicisinin istiqaməti göstərmişdir. Zərrəciklərin yükləri üçün doğru münasibət hansıdır? Deməli, bayaq 20 nömrəli test tapışığında biz əvəzləyici qüvvəni tapdıq. Amma indi isə əvəzləyici qüvvə verilib, yüklərin işarəsini soruşur bizdən. Deməli, 20 nömrəli test tapışığını başa düşən şagird bu tapışığı məncə yerinə yetirməkdə çətinlik çəkməməlidir. İndi, əvəzləyici qüvvə belədirsə, qarandaşla həkimlə, deməli, ya deməli, belə olmalıdır ki, bayaq belə almışdıq biz, bunlar üzərində paralelogram quranda əvəzləyici belə olur. Bu nə zaman olar bəs? Bunlar hər ikisi mənfi olanda 20 nömrəli test edilir. Hər ikisi mənfi idi, itələmə qüvvəsi yaranır onlar arasında. Belə yönələcək, B cismin, C cismin təsir qüvvəsi belə olur. A müsbət olanda o özünə tərəf çəkir. Deməli, burada C-ni də mənfi götürürəm. Eynən 20 nömrəli test edilir. Deməli, A müsbət, B mənfi, C mənfi. Belə variant varsa baxa, A müsbət, B mənfi, C mənfi. A müsbət, B mənfi, C mənfi. D variantı. Bəli.
Yani 20 nömrəli testdə də yetərli izahat vermişəm, onun da üstündə çox dayanmağa ehtiyac yoxdur. Yəni kim burada başa düşmədisə 20 nömrəli testin izahına baxa bilər. ...24'de buna uyğundur, 25 nömrəli test tapşırığına baxaq. Q1 ve Q3 müktəbi yüklər arasında karşılıklı təsir qüvvəsinin F1-3 10 mN, F1-3 10 vahidi yazmayacağım çünkü hamısında eynidir. Olduğunu bilərək Q1 və Q2 yüklər arasında F1-2 qarşılıqlı təsir qüvvəsini müəyyən edin deyir. Deməli F1-2-ni tapmalıyıq. 1 və 3 yüklər arasında qarşılıqlı təsir qüvvəsi 10 mN-dur. Bu məlumdur. 1 və 2 arasındakı qarşılıqlı təsir qüvvəsini müəyyən edin deyir. Sonra da Q1 bərabərdir Q0. Q2 beraber 2Q0, Q3 de beraber 4Q0 olarsa, bölgeler arası mesafe de eyni. Demek bize F1-3 verilip oradan başlayaq. Demek dedik ki F1-3'den başlayaq. F1-3 üçün klon qarşı təsir qüvvəsini yazsaq, deməli K, Q1 vurusun Q2 olmalıdır. Deməli Q1 vurusun Q3. Burada da R kvadrat bərabər K. Q1 bizə Q0 verilib. Q3 də 4Q0. Onda olacaq 4Q0'ın kvadratı, R ise onlar arası mesafe 1, 2, 3, 4 vahiddir. Kvadratı 16. O da beraber olacak. KQ0 kvadratı bölünsün 4. Şimdi bizden F1-2'ni soruşur. F1-2 için klon qanunu tətbiq edir. K vurulsun Q1, 2, Q2. Q1 verilib Q0, Q2 verilib 2Q0, aralarındakı məsafə isə 2 vahidi kvadratı 4. Bu da bərabər olacaq K, Q0'ın kvadratı bölünsün 2. Bunu belə yaza bilərik, 2 vurulsun K, Q0'ın kvadratı bölünsün 4. Bu K, Q0 kvadratı 4 verilib bizə 10 mN. Onda bu olacaq 2 vurulsun 10, yəni 20 mN. Doğru cavab D variantı. 26 nömrəli test tapşırığı da təbii ki belə olacaq. 27 nömrəli test tapşırığına baxaq. Eyni məsafədə yerləşdirilmiş Q1, Q2 və Q3 yüklərinin üçüncüyə təsir də əvəzləyici güvən istiqaməti vermiş. Hansı şərt ödəndikdə bu mümkündür? Şəkli çəkməyə məncə ehtiyac yoxdur. Üzərində sadə izahat verəcəm. Deməli, bunlar müxtəlif adlı olmalıdır ki, Q1 ilə Q3 müxtəlif adlı olsa, bu bir-biri itəliyər. Deyək ki, hər ikisi müsbət. Burada da hər ikisi müsbət olsa, əvəzləyici qüvvə belə yönələcək. Deməli, bunlar üçü də eyni işarəli, eyni adlı yüklər olsa, onda əvəzləyici qüvvə belə yönələcək. Çünki bir-birini yüklər. Hər üçü mənfi olsa da belə olacaq. Yəni, üçü də eyni işarəli olarsa. Bizdən doğrusu, birincidə Q1, Q2 böyükdür, 0 yazılıb. İkincidə də hər üçü mənfi, bəli. Hər üçü mənfi, yəni bir də burada göstərim istəyirsinizsə, baxın, bəzi şagirdlərimiz bu şifahi izahat anlaşılmaz ola bilər. Hər ikisi deyək ki, mənfi, hər üçü daha doğrusu mənfidir. Onda
Bunlar arasında təsir küvəsi bir-birinə belə yönəlir. Bunlar da hepsi mənfi olduğundan bir-birini eyni adlı yüklər bir-birini itəlir. Onda bunlar üzərində paralelogram kursaq, əvəzləyicisi belə olacaq. Deməli, bir daha göstərdim ki, bu yüklər deməli, üçü də eyni işarəli olarsa, əvəzləyici qüvvə testdə verildiyi kimi olacaq. Bu hissənin sonuncu test tapşırığı idi. Növbəti testlərin izahında görüşərik. Təşəkkür edirəm izlədiyinizə görə.